Bakıda mağazalarda saxta pulla alış-veriş edən dələduz peyda olub. Ancaq onun növbəti cəhdi uğursuz alınıb. Mağaza işçiləri pulun saxta olduğunu elə gördükləri an anlayıblar. Ətraflı sujetdə. Mağazaya daxil olan dələduz əvvəlcə kassirə 200 manat saxta pul təqdim edir. Lakin kassir pulun saxta olduğunu anlayaraq geri qaytarır. Qadının növbəti mağazadakı cəhdi də uğursuz alınır. Paylaşdım, başladılar qonşular yazmağa ki, bizim mağazamızda olub, 200 manatı əskin yazılıb qoydu. Biz də onun saxta olduğunu bildik, mağazamızdan çıxdı. Biz də kamera ilə müşahidə elədik ki, qonşu mağazamıza girdi. Oradakı kasir qıza da həmən 200 manatlı əskin yazı təqdim elədi. O başa düşdü ki, mən onu çəkirəm telefona, onun üzü düşməmək üçün o mağazamızdan, o həmən qonşu mağazadan qaçdı. Məsələ Daxili İşlər Nazirliyinin də diqqətindədir. Sosial şəbəkələrdə yayılan və saxta pulun dəyişdirilməsinə görə iddia olunan məsələ ilə bağlı xəbərdarlıq və hazırda bu məsələ ilə bağlı Yasamal rayon polis idarəsində araşdırma aparılır. Valyutanın hazırlanmasında istifadə olunan qiymətli kağızların əldə edilməsi, hazırlanması, satılmasına görə şəxs Cinayət Məcəlləsinin 204-cü maddəsinə əsasən 5 ildən 7 ilə qədər azadlıqdan məhrum etməklə cəzalandırılır. Polis saxta pulla alış-verişə cəhd göstərən qadının axtarışını davam etdirir. Məhəmməd Hacızadə, Əli Ələkbərov, ATV Xəbər.